Hörmətli izləyicilər, yeni bir satışa qəşək evimiz çıxıb. Ev çox gözəl, hündür, kürsülü evdir, 4 otaqdan ibarətdir. Bura həyət yanı sahəsidir. Hörmətli izləyicilər, baxarkən abunə olmağı unutmayın ki, yeni satışa çıxan evlərdən xəbərdar olasınız. Ev çox gözəl yerdədir, hündür yerdədir. Bura həyət yanı sahəsidir. Bir sotardası həyəti var. Bura qaraj hissəsidir. Hal-hazırda burada yarımçıq işlər qalıb, demək olar qutarıblar. Burada aşağıda bir hamam tualeti var. Bir otaq buradadır. Təmizdir. Bir yenə də burada oturmaq üçün bir otaqları var ayrıca. Burada da təmizdir, zicirlər atırılıb. Ev çox mükəmməl tikilişə malikdir. Zicirlər atırılıb, çox keyfiyyətli tikilib. Çıxırıq yuxarı mərtəbələ 4 otaqıya. Bura pləkən hissəsidir, ağlar daşlarla döşənib. Bura koridor hissəsidir. Bura mətbəxidir. Harcısa 360-ın 5 metriyə mətbəxidir. Çox geniş mətbəxi var. Bura zalıdır. Haradasa 4 metrən 4.50-ni 7 metriyə zaldır. Çox geniş zalı var. Ev tam təmir olunub. Gözəl təmirdən çıxıb. Bir geniş yataq otağı buradadır. 4-ün 5-ə geniş otaqdır. Bir yenə bir 4-ün 4-ə bir otaqdır buradadır. Bir detisk otaq da buradadır. Burada haradasa 3.50-nin 3-ə bir detisk otaqdır. Burada təmizlidir. Burada hamam tualetdir. Tam təmizlidir. Ev çox gözəl. Tikişə malikdir. Buradan da həyət yanı sahəsidir, geniş həyəti var.